Cütlüklərin ən həssas problemlərindən biri sonsuzluq, övlad istəyi və övlad sevgisi. Bu problem nədən qaynaqlanır? Niyə bu günlərim sonsuzluqla bağlı daha çox məlumatlar eşitməyə başlayır? Amma bunun bir sağalma yolu var, bunun müalicəsi var, bunun həlli var və bunun üçün peşəkar həkimə müraciət etmək lazımdır. Kraton Klinikasının uroloq-androloqu Niyamədin Əliyevlə bu barədə söhbət edəcək. Əslində, Tural bəy, çox gözəl bir mövzuya toxundunuz. Bu günlərim Azərbaycanın ən yaralı yeri nədir? Evladın olub-olmaması, yəni yeni ailə quran cütlüklərdən sorulan əsas sual nədir? Bir şey varmı? Belə bir sual var bizim el arasında. Təbii, sonsuz olan insanlar evlad yiyəsi olmaq istəyir. Bunun üçün də həkimlərini dəyişərək, bəzən olur ki, məsəl üçün, kişi yoldaşının ginekoloquna gedib müalicələr alır. Amma yəni, kişi sonsuzluğunun əsas adresi androloqa müraciətdir. Androloqlar kişi sonsuzluğunun çıxış yoludur. Bunun üçün bizim Kraton Klinikası bütün yeni növ avadanlıqlarla, laboratoriya ilə təchiz olunmuşdur ki, biz bu sonsuzluğun səbəbini araşdıraq. Ki, sonsuzluğun çox səbəbi var. Bunun psixoloji, nevroloji səbəbi var, endokrinoloji səbəbi var. Bunun var da var çoxlu səbəbləri var. Əsas olaraq nüanslardan bir hissəsinə diqqət edəcəm. İnsanlar sonsuzluqla varikoseli artıq bir sonsuzluq varsa o ailədə varikosel sözü mütləq keçir orada. Yəni, mən bunu insanlara çatdırmaq istəyirəm ki, insanlarda, məsələn, sağlam gəzən 10 dənə kişinin bir skrotal uzi eləsək, 7-sində varikosel olacaq və bunların hər biri əməliyyat olunmur. Əsas buna diqqət eləməlidirlər. Sonsuzluq da varikoseldən yarana bilər, amma hər varikoseli olan kişi əməliyyat olunmaz. Bu səbəblə də yəni, diqqət olması şey nədir? Sonsuzluğun ilkin olaraq səbəbini araşdırmaq, ondan sonra müalicəsini etmək. Yoxsa özlərindən götürüb, qonşuda filan kəs bunu dedi, qohumda filan kəs bunu tövsiyə elədi deyə hər hansı bir dərman qəbuluna yetinməsinlər və bir sonsuzluq varsa, bir narahatlıq varsa mütləq şəkildə androloqa müraciət eləsinlər və bunu belə bilək ki, bir kişinin bir dostu varsa bir də androloq olmalıdır. Necə qadınlarda qadın məsləhətxanası var, kişinin də məsləhət edə biləcəyi ən yaxın dostu androloqu olmalıdır. Ailə boşanmalarının səbəblərindən ən yuxarıda olan hissə sonsuzluqdur. Bəzən sonsuzluğun bir səbəbi də toy gecəsi uğursuzluğu deyirlər. Yəni, toy gecəsi uğursuzluğu nədir? Cütlüklərin cinsi əlaqəyə girməməsi və bu səbəblə də sonsuzluğun olması. Danışmayan kişilər də olur, aparırlar məsəl üçün həkimlərə, ora-bura. Nəticədə bəlli olur ki, bunlarda ümumiyyətlə kontakt olunur. Kontakt olmadan hamiləlik də baş verməz bu təbii ki. Və bu səbəblə də toy gecəsi uğursuzluğu da mütləq şəkildə bu bizim bir əvvəl anlattığım psixonevroloji statusa girir. Yəni, əgər fərddə bir psixoloji, nevroloji bir problem varsa mütləq şəkildə cinsəl problemləri də olacaq və sonsuzluğun ən çox böyük səbəblərindən biri gündəmdə olan psixoloji sarsıntıların olması. Yəni, panik atak deyə hamı belə deyək də car salıb gəlir ki, panik atakım var. Tutalım ki, bir 20 il əvvəl nə yox idi panik atak? Yox idi, bu var idi panik atak. Sadəcə bu sosial media çox olmadığından panik atak çox pik səviyyəyə düşməmişdi. Bu günlərim insanlar tam rahatlaşıbdı və əlavə olaraq insanlar özlərinə vaxt ayırıb bildikləri üçün bu gün panik atak baş alıb gedir və bunun müalicəsi üçün də insanlar, məsəl üçün, 30 il bundan qabaq mən düşünərdim ki, bir insan psixoloqa getməyə utanardı ki, deyəcəklər dəlidir. Amma indi rahat həm çiftliklər gedə bilərlər psixoloqa çift şəkilində və yaxud fərdi şəkildə müraciət edə bilərlər. Bu sonsuzluğun bir səbəbi də ora gedir. Bizim ginekoloqlardan fərqli olaraq androloqların kişi sonsuzluğa yanaşması odur ki, biz bir seksopatoloq kimi oturub xəstə ilə yarım saat, 40 dəqiqə, 1 saat dərdini dinləyə bilirik və onun probleminin yarandığının başlanğıc nöqtəsinə gedə bilirik.